Çok çok güzel programdır. Yani bu program için hiç üniversiteyi kurtarmak lazım değil. Məşhur olan üniversitenin de bence çok büyük ehemmiyeti yoktur. Yani ki insanlar təkcə küsədə deyil, bunu iş zamanı da 8 saat ərzində istifadə edə biləcəklər rahatlıqla. Şirketler onları full time teklifler verir, bu burada Amerika'da kalmaqlarına yardımcı olacak. Biz öz uşaqlarımıza, öz cəmiyyətimizə göstərsək, bunu prioritet eləsək, öyrətsək, məncə pozitiv tərəfə çox şey dəyişər. Hər birinizə salam. Biz bu layihə çərçivəsində Amerikada azərbaycanlıların yaşayışı, onların bura necə köçməsi və ümumiyyətlə Amerikanın təbiəti, şəhərləri barədə danışacağıq və sizə bunları tanıtacağıq. Eyni şəkildə də bizim məqsədimiz sizi Amerikaya gəlməyə motivasiya eləməkdir ki, artıq anlaya biləsiniz ki, bu o qədər də çətin deyil. Yəni doğrudan da hər şey mümkündür. Siz bura gəlib böyük şirkətlər qura bilərsiniz. Ola bilər, sadəcə təhsil almağa gələ bilərsiniz və bu detalların hamısını siz bizim qonaqlarımızın dilindən eşidəcəksiniz. Eyni zamanda biz Max-la fərqli turistik məkanlara gedib, həmin məkanları yerli amerikalılarla danışıb sizə təqdim eləyəcəyik. Silicon Valley-in qurunduğu nöqtədəyik. Məhz bu evin qarajında hər birimizin tanıdığı HP şirkəti qurulub və vadinin əsası qoyulmuşdur. 30-cu illərdə Stanford'un professoru olan Frederick Terman öz tələbələrinə məsləhət görürdü ki, bütün hamı universitet bitirdikdən sonra Amerikanın şərqinə gedib orada Boston'da, New York'da və digər şəhərlərdə kariyerini qurmasın, yəni şirkətlərini qurmasın. Onlar burada məskunlaşsınlar və ilk dəfə bu məsləhəti qeyd etdiyimiz Hewlett və Packard nəzərə alıb 38-ci ildə bu şirkəti qururlar. Əlbəttə ki, qarajda şirkətin kapitalı da o zamanlar səfərimizdə 568 dollar olur. İndiki pulundan alırsa 10 min dollar eləyir. Və maraqlı bir məlumat da odur ki, bu evdə Packard ailəsi yaşayırdı və onlar birinci mərtəbəni kirayələyirdilər. Amma evin əsas sahibi 20-ci əsrin əvvəllərində Palo Alto şəhərinin meri olmuş Mr. Spencer idi. Silisium Vadisi buraxılışının çox videolarını biz yanvar və fevral ayında çəkmişdik. Lakin müəyyən bu pandemiyaya bağlı səbəblər və digər səbəblərdən bir qədər layihəni saxlamalı olduq və hal-hazırda sizə təqdim edirik. Bunu sadəcə bildirmək istədim ki, siz müəyyən vaxt aralığında olan belə deyək, fərqlilikləri hiss eləyə bilərsiniz. Bu da ona görədir. Eyni zamanda qeyd etmək istərdim ki, biz bundan sonra hər ay çəkilişlər eləyəcəyik və sizin də bu kanala abunə olmanız çox vacibdir ki, onları qaçırmayasınız. Eyni zamanda da bizim bir çox təkliflər olacaq ki, onlardan yararlana biləcəksiniz. Və hal-hazırda birincisini bölüşmək istərdim. Bu videonun altında istənilən mövzuda komment yazan, yəni əlbəttə ki, videona bağlı mövzuda şərh yazan dostlar, eyni zamanda onlar kanala abunə olmalıdırlar və videonu bəyənin. Müəyyən hədiyyələrimiz olacaq. Bu San Francisco'nun belə bir corabıdır. Buranın xüsusi dizaynerlərindən hazırlanmış, təqdim olunmuş corablarıdır və eyni zamanda bu video çərçivəsində Chicago'da Illinois ştatının avtomobil nömrələri və eyni zamanda Colorado ştatının Denver şəhərindən avtomobil nömrələri var. Onlar orijinaldırlar, yəni rəsmi nömrələrdir. Təsadüfi şəkildə 3 nəfərə qeyd etdiyim bu 3 hədiyyəni 3 nəfərə təqdim eləyəcəyik. Siz sadəcə şərh yazırsınız, kanala abunə olursunuz və eyni zamanda bu YouTube videonu da bəyənirsiniz. Xüsusi fraqlamalar köməyi ilə növbəti videoda qalibləri açıqlayacağıq və sizə bu hədiyyələri ən qısa zamanda çatdıracağıq. Qeyd etmək istərdim ki, bizim göndərilmək üzrə, Amerikadan göndərilmək üzrə partnyor Moveraz şirkətidir. Moveraz sizə bu hədiyyələri çatdıracaq. İndi isə müsahibələrə keçək və müsahibələr nəzdində siz Amerikada təhsil, eyni zamanda biznes qurulması və bu bizneslərin milyonlarla dollara digər böyük şirkətlərə satılmasını ilə tanış olacaqsınız. Hal-hazırda dünyanın ən məşhur şəhərlərindən olan San Fransiskodayıq və
Mert ilə görüşmüşük. Mert İraqın Kərkük şəhərindən əsli olan Azərbaycan əsrli bir türkməndir. Bizim qardaşımızdır. Və hal-hazırda o Duolingo şirkətində universitet tələbələrinin işə götürülməsi, yəni university recruitment vəzifəsində çalışır. Mert, İraq, sonra Türkiyə, sonra Amerika. Bu necə baş verdi? Aslında bunun daha öncəsi də var. Mənim dedəmin doğduğu Güney Azərbaycanın Urmiya şəhərində. Oradan başlayan bir yolculuqdur. Orta Doğuda və bizim yaşadığımız coğrafiyada olan bir çox insanların yaşadığı işte savaş və istiqrarsızlıqdan kaynaqlanan sürekli göç etmək zorunda kalmaq hikayəsidir. Yəni bu geçen bir 19. yüzyılın başlarında Güney Azərbaycandan işte Kərkük, o zaman Osmanlı toprağı olan Kərkük'e geçmək zorunda kalıblar. Və o şəkildə orada yaşayıb büyüdük, yəni mən, atam. Ondan sonra oradan, tabi Irak'da 2003'dən sonra, savaştan sonra çox ciddi bir sıxıntı və etnik temizlik, asimilasyon dediğimiz vardı Türkmenlərə karşı. Və özellikle bizim Türkmen ailelerinin, mən də bir çox Türkmen gənci kimin o zaman da bizim Türkiye'ye getmağımızı, ailelerimizin karar verdiler. Çünkü o şekilde bizim hayatımızı korumak açısından. Çünkü çok fazla insanları kaçırmak, öldürmek problemler var idi o zamanlar. Oradan işte Türkiye'ye devam ettim. Türkiye'de birinci masterimi yaptım. Sonra Türkiye'de yaşayıp işledikten sonra Amerika'ya gelme kararı aldım. Tabii bir şöyle düşünebiliriz. Biraz kariyer eğitim arasında, okumaktan işlemek arasında bir kurulan bir bağdı ve bir hedefti. O şekilde devam ettim ve Amerika'ya gelip burada da okuyup ondan sonra birçok insanımız gibi işe başladım. Allah, burada da səhv eləmirəmsa San Diego, yoxsa San Jose şəhərində təhsil almışsan. Bəli. Bir də bilmək istərdim ki, Türkiyədə ümumiyyətlə neçə il qaldın ki, o bu Amerikaya gələnə qədər hansı illər və hansı prosesləri keçdin ki, tabii. Və qərarı verdin ki, yox, Türkiyə deyil, mənim yolum Amerikada olmalıdır. Tabii, əlbəttə. Bizim şöyle bir şey var, şimdi Azerbaycanlı olsun, Güney Azerbaycanlı olsun veya Kerkük'ün olsun, bizim Türkiye'nin var olması bizim için bir çok büyük bir şanstır. Çünkü Türkiye'ye gidip Türkiye'de okumak tam bir hazırlık mektabı kimindi veya üniversite kimindi. Çünkü bizim ülkelerimiz farklı sebeplerden dolayı biraz batıdan veya diğer Avrupa'dan, Amerika'dan biraz kopuğuydu uzun bir süre. Türkiye'ye okumağa gittiğimde 2006 yılında, Türkiye'nin İzmir şehrinde okudum, Ege Üniversitesi'nde. Orada okuduktan sonra tabii Türkiye'nin ekonomi merkezi olan İstanbul'a taşındım ve orada çalışmaya başladım. Orada yine üniversitelerde çalıştım. Sabancı Üniversitesi'nde çalıştım, Özyeğin Üniversitesi'nde çalıştım. Ancak uluslararası eğitim dediğimiz, International Education sahasında çalıştım ve o sahada çalışırken Türkiye çok hızlı gelişirdi o zamanlarda. Dünyanın her yerinden talebeler gelirdi Türkiye'ye. Ancak her alanda oldu, birçok alanda olduğu gibi Amerika International Education, uluslararası eğitim sahasında dünyanın merkezidir ve en çok talebelerin olduğu yerdi. O yüzden o alanda gelişmek için ve daha çok yani bilgi sahibi olmak için Amerika'ya gelme kararı aldım. Tabii ilk önce Vermont şehrinde yüksek lisans okudum. Ondan sonra San Jose State'e taşınıp ve San Jose State'te işlemeye başladım. Oradan sonra da teknoloji şirketlerine geçtim. İşte bir süre Facebook'a bağlı bir projede çalıştım. Ondan sonra Google'da çalıştım ve en son sizin de dediğiniz gibi Duolingo, dünyanın birinci eğitim platformu olan dil eğitim platformu olan Duolingo şirketinde çalışmaya başladım. Güzel, ona geleceydim ki. Hı-hı. Bu tələbələrlə iş prosesin hələ Türkiyədən başlayıb. Bəli. Eyni zamanda Burak yaşanda da Facebook şirkətində də qeyd etdin ki, Google'da da ən son bu şirkətdən önce Google'da çalışırdın. Google'da da və əsasla hal-hazırda belə öncədən bildirdiyimiz kimi universitet tələbələrinin işə götürülməsi üzrə çalışırsan. Ümumiyyətlə hal-hazırda tələbə olan və yaxud yeni məzunlara hansı məsləhətlər verə bilərdin ki, məsələn onlar da ola bilər ki, belki hedefleri yoktu. Bu videonu izleyenden sonra hedefleri yaranacak. Elbette. Veya hedefleri var. Onlar hansı meseleler görebilirsen ki onlar buraya gelip işe götürülebilsinler. Tabii, elbette. Şimdi öncelikle beni en çok gelen sorular bu Amerika'ya gelim ve nece gelim ve oradan yani nece burada başarılı bir şekilde kariyeri başlayayım veya okuyayım neler yapmamız gerektiğini onu en çok bizim talebelerimiz hem Azerbaycan'dan olsun ve farklı ülkelerden soran insanlar olur. İlk önce Amerika'ya gelmek için burada ve burada başarılı bir kariyer kurmak için en iki tane yol var. Yani ana yol, en çok kullanılan yollar. Birisi okumağa gelmek burada. Çünkü
burada okumaya geldik o zaman Amerika'da 1 yılla 3 yıl arasında bir geçici bir çalışma izni. OPT ve CPT dediğimiz çalışma izni verildi talebelere ve bu neden talebeler burada Amerika'da işlemeye başlarlar. Ve işledikleri zaman o şirketlerin büyük ihtimal tabii inşallah işlerini doğru düz, yani inşallah iyi yaptıkları şekilde şirketler onlara full time teklifler verip bu burada Amerika'da kalmaklarına yardımcı olacaktı. Tabii burada Amerika'ya okumaya gelmeden kabak insanların yapması gereken bazı hazırlıklar var. Mesela Amerika'da okumaya geldi diyelim bir insan lisansını ve de diyelim bakalavrını Azerbaycan'da yaptı. Buraya master için geldi. Buraya geldikleri zaman ilk önce dil çok önemli. Yani iyi bir seviyede İngilizce bilmeleri lazım. Tabii bu İngilizce seviyede nece öğrenir, mekteplerde öğrenir, ondan sonra yani bu televizyonda birçok şeyler izleyerek, benim çalıştığım şirket Duolingo'nun application'ı var zaten, telefon üzerinden öğrenmek için o şekilde öğrenilir. Ve onun yanı sıra okudukları sahaya bağlı olarak GRE ve GMAT iki tane sınav var. Bu GRE daha çok sosyal bilimlerde çalışan insanlar veya da mühendislik alanında olan insanların GMAT'te daha çok işte MBA yapmak isteyenler insanlar için burada girmeler gerekir. Bu hazırlıkları yapıp ondan sonra Amerika'ya gelmeye da artık burada başarılı bir hayat kurmaya başlayabilirler. Tabii bugün Covid'den de sonra ve dünyada değişen birçok faktörler olduğundan dolayı artık üniversite eğitimi tek başına yeterli olmuyor buradaki insanlarımızın buraya gelip başarılı bir hayat kurmak için. Çünkü birçok üniversitede alınan eğitim bugün hayata geldiğimiz ve işe başladığımız zaman orada öğrendiğimiz skills dediğimiz yani orada öğrendiğimiz yetkinlikleri çoğunu kullanabilmiyoruz hayatımızda. Ve bunun yanı sıra üniversitenin okurken o okumağın yanında yani stajlara girmek yani internship'ler. Ondan sonra farklı diller öğrenmek, ondan sonra bazı skills var. Skills dediğimiz bazı yetkinlikler mesela leadership, tenkidi düşünme, critical thinking dediğimiz. Ondan sonra communication, iletişim. Ondan sonra farklı soft skills olarak geçen alanlarda. Bu alanlarda insanların özlerini geliştirmeleri lazım. Ve bu yetkinlikler olduğu zaman Amerika'ya geldikleri zaman daha kolay bir şekilde iş yapabilir ve burada başarılı olabilirler. Bir sual veririm o mekanına ki, mesela qeyd edin ki, internship'de. Yani yəqin ki, internship'i orada keçmələrlə bağlı qeyd edirsən. Və ümumiyyətlə, bu COVID dəyişəndən sonra, yəni COVID gələndən sonra biraz bu işə götürmə prosesləri dəyişdi. Bəli. Hər şey online üzərindən edirsiniz. Adam da zaten evindən işə başlayır. Yani bunun ölkələr arası olması fərqi varmı? Hansı bir, başa düşürdüm ki, əvvəllər daha çətin idi xaricdən. Freelancer kimi və yaxud məsələn kontraktor kimi onlarda, yəni müqavilə bağlı bir şey götürürdülər, amma çox az idi. Bu sahədə inkişaf varmı? Yəni onların bir şansı varmı ki, məsələn Azərbaycanda və yaxud Türkiyədə və yaxud məsələn də digər ölkələrdə ola-ola burada olan şirkətə artıq çağırır. Çünki startuplarda var bilirəm. Məsələn burada hətta Azərbaycanlıların və yaxud qeyri Amerikalıların və yaxud Rusların startupları var ki, Azərbaycanda işçiləri var. Tamam. Bu əsas proqramçılardır məsələn. Digər sahələrdə ümumiyyətlə bu işə götürülmə böyük şirkətlərdə bir tendensiya gözlənilirmi yoxsa? Var tabii. Ya yani, indi bunu şöyle ikiye bölebilirim. Mesela ben Google'da çalıştığım zamanlar Google'un bir programı var. AI Residency. Yani Artificial Intelligence, yapay zeka dediğimiz yeni bir alandı ve bu alanda çok fazla okullar veya üniversiteler yoktu ve insan yetiştirmek yoktu. Onun için mesela Google öz programını oluşturdu ve insanları artık gelip mesela 2 yıl Google'da çalışır bir training şeklinde Artificial Intelligence ya da diğer Machine Learning, yapay zeka alanında gelişip ondan sonra Google onları tam zamanlı işe alırdı. Tabii bunu mesela Google kimi büyük şirketlere baktığımız zaman veya Facebook kimi veya dünyanın farklı şirketleri bunların dünyanın birçok yerinde ofis olduğu için bu sistemlere geçebilirler. Mesela örnek olarak dediğimiz Google'da ben bu program için, AI Residency için recruit ettiğimiz zaman bizim mesela Tel Aviv'de bir ofisimiz var idi. İki tane Avrupa'da var idi, Amerika'nın farklı yerlerinde bir de Kanada'da iki tane ofis var idi. Onun için bu dediğimiz bu şirketin büyüklüğüne bağladı. Ancak bunu geleceğe baktığımız zaman, yani bunu biz San Francisco'da da birebir yaşarız. Covid insanların location agnostic dediğimiz yani yeri harda olursa olsun bir önemi yoktu ve ona göre iş tapabilirsin farklı yerlerde. Çünkü internet üzerinden çalışırlar. Onun gelecekteki illerde çok ciddi bir şekilde artacağını düşünürüm. Ancak bunun ülkeler arası işbirliği ve mesela diğer örnek olarak Twitter'ın mesela
Türkiye'de ofis olmadığı için Türkiye'de bir dönemler Twitter'ı kullanıma kapandı. Onun için bu şirketle ülkeler arası yani infrastructure, altyapı hazırdı. Bu şirketler dünyanın her yerinde insan olabilir. Ancak bu ülkeler arası işbirliği ve protokolleri biraz bağladı. Mesela bizim Duolingo'nun benim recruit ettim yani işe aldığım veri bilimcisi, data science dediğimiz veya ürün yöneticisi, product manager, bir de software engineer, yazılım mühendisi. Bu üç alanda biz stajyer ya da intern alırız her il alırız her yaz Duolingo'da. Ancak bunların farklı yerlerde, şu an dünyanın her yerine ben interview, mülakatlar yapıyorum talebelerden ve farklı adaylardan. Ancak öyle bir sıkıntımız var çünkü bu insanlar mesela farklı bir ülke vatandaşıysa CPT üzerinden veya OPT dediğimiz geçici çalışma izni üzerinden çalıştığı için illa Amerika'nın sınırları içerisinde olması lazım. Kanada'da da bile olabilmez. Mesela diyelim Azerbaycanlı bir talebe Covid'den dolayı gidip ailesinin yanındaysa Bakı'da veya Tebriz'de oralardaysa ancak buraya gelip burada olması lazım. Oradan yapabilmesi lazım çünkü bu iki ülke arasında işbirliği yoktu. Hal-hazırda vadinin mənim fikrimcə ən gözəl şəhəri olan Foster City-dəyi və Aygünlə birlikdə marketing sahəsi üzrə əldə etdiyi uğurlardan ümumiyyətlə bu sahədə olan belə deyək, müəyyən praktik tərəfləri, bu sahənin üstünlükləri və gələcək barədə danışacağıq. Aygün hal-hazırda SetSail şirkətində marketing üzrə vice-prezident vəzifəsində çalışır. Amma ixtisası keçməzdən əvvəl Aygün, istəyərdim soruşam ki, nəyə görə Foster City? Səndə mi buranın gözəlliyinə görə yaşasan, yoxsa başqa üstünlükləri də var? Çox sağ ol Fərhad, məni dəvət elətdiyin üçün. Foster City doğrudan da çox vadinin ən gözəl yerlərindən biridir. Və çox insan bura gələndə ilk öncə onu tanımır. Ancaq bir il mən burada yaşayandan sonra, Mountain View-da yaşadıqdan sonra bəzi yerlərə baxdıq yoldaşımla və bildiyiniz kimi vadi böyük bir yerdir. San Francisco-da başlayır və San Jose-da qutarır. Bəzən işi San Jose-dan alırsan, bəzən San Francisco-dan, bəzən Mountain View-dan və biz belə düşündük ki, gəl elə ortada yaşayaq ki, bizim seçimimiz çox olsun. Əgər hansısa bir şirkət başqa bir yerdən bizə yaxşı iş təklif eləsə, oradan gedə bilərik və bu həqiqətən də belə oldu. Məsələn, mən San Francisco-da işləyirdim, yoldaşım da Sunnyvale-da və ikimiz də düzdür, yarım saatlik yolu gedirdik. Ona görə seçdik, yer baxımından əlverişlidir, gözəl bir yerdir və məktəbləri də çox yaxşıdır. Və bir də bir yerə köçəndə burada qonşuluqlara baxırsan ki, mənim qonşularım kim olacaq? Hamısı, məsələn, hamısı ağlar olan yerdə mən yaşamaq istəmirəm, sözün düzü. Çünki bir düşüncəli olurlar, bir tərəfli düşünürlər onların biraz. Həmişə burada validə olanlar diverse, yəni müxtəlif millətlərdən olan, qarışıq irqlər olan yerdə yaşamaq istəyirlər. Bizdə də elə çox belə, məsələn, oğlumun məktəbində, sinifində çox gedirsən ki, bütün hər yerdən uşaqlar var. Yəni, o çox yaxşı bir şeydir. Azərbaycanlıların, çox ümumiyyətlə Amerikaya gələn azərbaycanlılar normalda məşhur olan universitetlərə müraciət etməyi sevirlər. Amma sən Florida ştatında, Barry Universitetində təhsil almışsan və ümumiyyətlə bu barədə nə düşünürsən? Məşhur universitetləri seçmək lazımdır ki, sonra kariyerada sənə kömək olsun, yoxsa daha spesifik sahələri seçib davam etmək daha yaxşıdır? Düşüncən nədir bu barədə? Ümumiyyətlə, ondan başlayayım ki, Amerikaya universitet üçün gəlmək istəyənlərə uğur diləyirəm. O çox gözəl bir addımdır. Ondan başlayaq. İkincisi də ki, hər kəs öz hədəfini nə eləmək istədiyini bilməlidir. Yəni, sadəcə universitetə gəlməklə deyil. Məncə, universitetin məşhur olub-olmadığından o qədər vacib deyil. Nə qədər ki, universitetin sənə verəcəyi imkanlar, bilik, network və əgər sabah sən onu öz rezümən və qoysan, akreditə olunmuş bir universitetdirmi və s. Mənə elə gəlir ki, mənim seçdiyim universitet mənim ən uğurlu seçimlərimdən biri olmuşdur. Nəyə görə? Çünki
Bir tələbə olaraq Amerikaya gələndə birincisi sən xüsusi diqqət istəyirsən. Yəni siniflər balaca olmalıdır. Mənim üçün çox əlverişli oldu ki, mənim Bayer Universiteti birincisi private universitet idi, private Catholic özdə universitet idi. Və belə balaca bir community olduğu üçün məni orada hamı tanıyırdı. Yəni mən gələn kimi elə birinci semestrdən graduate assistantship aldım, çünki mənim cümətim belə baxanda yüksək idi. O bursilərə və ora applications ədlədim. 150 tələbə içindən bir dənə məni seçdilər assistantship olmağa. Yəni it was about yəni ingiliscə deyəcəm, sonra tərcümə edəcəm. You want to be a big fish in a small pond, then a small fish in a big pond. Yəni o qədər mənə imkanlar verdi Bayer Universitetə getməyim. Fakültə dekan bu tərəfdə idi. Fakültə ən yaxşı professorlar yəni binanın o birisi tərəfində hamı məni tanıyırdı və hətta universiteti qutaranda məsələn məndə 12 dərs idi. 12 dərsindən o dərsin 10-undan straight A almışdım. İkisindən A minus almışdım məsələn. Amma bir dənə, iki dənə tələbə vardı ki, hamısının 12-sindən də A almışdı və universitetə qutaranda bütün tələbələr hamı yığışır və the most outstanding student award verirlər. Və o iki tələbə oturub burada provost announce eləyir. The most outstanding student award Aygün Süleymanova. Obrislər də baxırlar. Deyirəm mən nəyini verirlər də. Yəni çox bu baxımdan çox düşünmək lazımdır. Əsas odur, yəni nüsxəsini deyim. Əgər bura universitetə gəlirsinizsə, nə istədiyinizi bilmək lazımdır ki, əgər siz fakültə sizə oxumaq mı vacibdir, network mı vacibdir və bir məndə bir böyük bir spreadsheet, Excel spreadsheet var idi ki, 10 dənə universiteti onlar orada listələmişdim. Hər mənə uyğun lazım olan kriteriyalara qiymət qoymuşdum və axırda o calculate eləmişdim ki, bunlar mənə daha uyğun gəlir və orada getmişdim. Yəni çox bir pragmatik bir prosesdir. Ona görə elə İlk qabağınıza çıxan universitetə getməyi məsləhət görmürəm. Məşhur olan universitetində məncə çox böyük əhəmiyyəti yoxdur. Əgər siz məşhur olan universitetə gedib oradan əldə heç nə eləməyə bilərsiniz. Amma məşhur olmayan universitetə gedib, əgər istədiyinizi bilirsinizsə, nə istəyirsiniz əldə eləyə bilərsiniz. Bir şey deyim ki, yəni mən bu universitet seçimini 3 yerə bölə bilərəm. Birincisi Harvard, Stanford top tier. Əgər ora girmək istəyirsən, mən məsələn düşünürdüm ki, mən ora girmək bu dəqiqə bacarığım yoxdur, nə vaxtım yoxdur, oturum o qədər hazırlaşım, Azercell-də işləyirdim, işim, gücüm. Mən gedib 700 cümət al, 750 cümət alan deyiləm bu dəqiqə. Onu çıxartdım. Amma ora girə bilirsinizsə, əla, super. Yəni o çox gözəl bir seçimdir. İkincisi də ki, qalır qalanları. Biri var o məşhur universitetlər, biri də var hardasa tanımadığınız universitetlər. Yəni əgər bura getmək istəmirsinizsə, başqa universitetlərə çox düşüncəli yanaşmaq lazımdır. Elələri var ki, ora girmək çox asandır. Məsələn, deyirlər ki, cimət lazım deyil, ya GRE lazım deyil, məsələn də masterse. Onu sırazu silmək lazımdır. Yəni bir az sizə çətin olanını seçmək lazımdır ki, yəni düzgün seçim olsun. Amma məsələn mən o mənim dediklərim ki, məşhur olduğuna fikir verməyin. Orda məsələn mən Harvard, Stanford falanı çıxardardım məsələn. Çünki ora əgər sən girə bilmisənsə, it's a huge accomplishment. Amma qalanlarında çox böyük flexibility var. Amerikada təhsil üçün universitet seçimi çox qəliz bir prosesdir. Və bizim Amerika Birləşmiş Ştatlarında yaşayan həmyerlimiz Ayan xanımın bu sahə üzrə 15 ildən çox təcrübəsi vardır. Ayan xanım, ümumiyyətlə tələbələr universitet seçimi zamanı hansı detallara diqqət eləməlidirlər? Çox sağ olun Fərhad və əlbəttə ki, Amerika hər gələn bir tələbə universitet seçimində böyük bir diqqət yetirməlidir və burada biz hər gələn bir tələbəyə köməklik edə bilərik. İkinci növbədə ən vacib məsələlərdən biri ingilis dilidir və Amerikaya gələn tələbələrin ingilis dili səviyyəsi çox yüksək olmalıdır və TOEFL, IELTS, SAT kimi imtahanlardan keçməlidirlər. Burada A-Level Tədris Mərkəzi yenə də kömək edə bilər. Üçüncü, ən önəmli məsələ təqaüd və yaxud da scholarship deyirlər, yəni tələbələr
tələbələr üçün scholarship almaq, tələbələri düzgün yönəltmək və scholarshipları əldə etmək A-Level Tədris Mərkəzi köməklik edə bilər. Əgər sizin Amerikaya gəlmək arzunuz varsa və siz düzgün seçim etmək istəyirsinizsə, A-Level Tədris Mərkəzinə müraciət edin. Biz sizə həm universitet seçimində, həm dil hazırlığında, həm də təqaüd almaq, scholarship almaqda köməklik edək. Silisin Vadisi'nin yarandığı şehir olan Palo Alto'da bizi Tural karşılayıp, Tural Bədixanlı'yla ilk görüşüm ele blogum için interview alanda olmuştu ve artık 9 yıl sonra bir daha görüşmüşük ki bu müzakereleri eləyək. Tural, necə Palo Alto? Palo Alto çok güzel məkandır, məkan olarak birinci. Mesela Silikon Vadisi'nin en varlı adamları deyək, en məşhur adamları və s. buralarda yaşayır. Məsələn, Mark Zuckerberg'in evi, yəni ki, buradan bir 10-15 dəqiqə məsafədədir maşınla. Havası çox gözəldir, mühiti çox gözəldir. Birinci o. İkinci, buradakı mühit, elə mühit ki, burada çox startuplar var. Burada venture capital şirkətlərinin baş ofisləri buralarda yerləşir. Məsələn, Sand Hill Road buradan bəlkə bir 10 dəqiqə məsafədədir. Bunların hamısı çox gözəl məkandır Palo Alto ona görə. Əla. Mən Crunchbase-də baxdım və orada bildirilir ki, Palo Alto şəhərində 2000-dən çox investisiya üzrə fərqli belə deyək, qurumlar fəaliyyət göstərir. Onlar bu illər ərzində, yəni vadinin yarandığından indiyə qədər bu startaplara 90 milyarda yaxın, hətta 90 milyarddan çox pul yatırıblar. Və həmin o yatırım almış şirkətlərin içində uğurlu olanlar digər şirkətlər tərəfindən 260 milyarddan çox dəyərə alınıblar. Məsələn, nümunə də var ki, Slack-ın özü bu yaxınlarda Salesforce şirkət tərəfindən 27 milyard dollara alındı. Və ümumiyyətlə, bu barədə nə düşünürsən? Yəni, Palo Alto'nun investisiya məkanı olaraq yatırımı nə qədərdir? Google burada yaranıb. Baş ofisi burada olub əvvəllər. Facebook-un baş ofisi Palo Alto'da olub. Hətta bizim hal-hazırda yəni mənim qurduğum startupda, bizim qurduğumuz startupda SolarChip şirkətinin eyni binası Facebook-un ilk binası olub. Çox şirkətlər burada yaranıb. Son vaxtlara baxsaq, məsələn, həm də ki, bu şirkətlərə külli miqdarda pul axır. Məsələn, müqayisə eləsək, Google 2004-cü ildə public şirkət oldu və onunki o vaxt public olma dəyəri 20 milyard dollar idi. Yəni, kiçik miqdardır. İndi, məsələn, bu ildə baxsaq, 2012-ci ildə Facebook public oldu. O artıq 100 milyard dollarda public oldu. Airbnb 4-dəş public oldu. Onların dəyəri bəlkə 80-100 milyard dəyərindədir. Yəni, baxsaz, geriyə baxsaz, yəni bu şirkətlərə investisiya olunan pullar da çox-çox artır. Və bu normaldır. Yəni, məsələn, Slack da eyni formada, ondan əvvəl LinkedIn Microsoft tərəfindən aldı bir neçə ilə əvvəl. Yəni, industriya böyüyür, texnologiya sahəsi böyüyür, daha çox şirkətlər yaranır. Yəni, bundan sonra da Airbnb olacaq ki, sonradan başqa şirkətlər alacaq, investisiya eləyəcək. Ya bu industriyanın böyüməsi deməkdir. Bu böyüdükcə daha çox imkanların yaranması deməkdir. Ya bu yaxşı haldır, normal haldır, yaxşı haldır. Hal-hazırda Sunnyvale şəhərində Ayka Ağayeva ilə görüşmüşük və biz Google Silisin Vadisində trendlər və fərqli mövzulardan danışacağıq. Ayka, sən Google şirkətində, yəni Amerikada Google ofisində işləyən
ilk Azərbaycanlısan. Amma hal-hazırda bilirəm ki, bir çox Azərbaycanlılar çalışır. Ümumiyyətlə, Google'da çalışan Azərbaycanlıların sayı nə qədərdir və hansı sahələrdə çalışırlar? Yəqin ki, indiyənə bir 50 nəfər var. Dünya üzrə 50 nəfər işçimiz var, Azərbaycanlı. İşlərdəki mühəndis, mühəndis menecerləri, junior yeni IT işinə başlayanlar, business, yəni Google reklamları işindən məşğul olanlar var. Yəni ki, çox diverse olub indi bizim işçilərimiz. Əla, ümumiyyətlə, onların nə qədər hissəsi Amerikada, nə qədər hissəsi Avropadadır? Yəqin hətta 60%. 60% yenə 60-70% olar Amerikada, 30% Avropada. Sunnyvale şəhəri. Eyni zamanda Mountain View bu Google-un ofislərinin, binalarının yerləşdiyi şəhərlərdir. Və burada çoxlu mühəndislər yaşayır və ümumiyyətlə şəhər özü də mənə çox səliqəli gəlir. Yəni Sunnyvale şəhəri digər şəhərlərə baxanda, yan şəhərlərə səliqəlidir. Məsələn, mən internetdə baxdım ki, bu il üçün göstərilən rəqəmlərə görə belə deyək, Amerikada fərqli statistikalar göstərirlər. Ailənin orta gəliri illik 130 min dollar üzərindədir. Həzir səfərəm üçün bu 137 min dollardır. Hansı ki, eyni statistik göstərici San Francisco şəhərində 97 min dollardır. Ümumiyyətlə, bu nəyə görə belə baş verir? Google-un burada ofisinin olmasına görədir, yoxsa digər tərəflərdə var sanırım? Statistikalar baxır, hansı kampaniya edir statistikaları, fərqləri var. Amma ki, Sunnyvale biraz çox göstərəcəkdir San Francisco-ya baxanda. Tək Google deyil. Google-dan başqa burada Apple-ın böyük bir ofisi var. Apple-dan əvvəl Lockheed Martin, bilmirəm onu bilirsiniz yoxsa yoxdur. Onlar çoxlu samolyot, vertolyot, vayən hərbi istehsalı eləyən bir kampaniyadır. Intel var, Intuit var, Symantec var. Yəni ki, çoxdur belə böyük kampaniyalar. Facebook-un böyük burada ofisi də var. Əlbəttə ki, ona görə biraz demand çoxdur burada yaşamaq üçün. Həm də ki, Sunnyvale-də mühəndisin, IT işçilərin sayı çoxdur. San Francisco-ya baxanda, əgər belə prosentlə baxsaq, statistika ilə baxsaq, burada mühəndis, IT işçiləri daha çoxdur. Yəni? Və onların da gəlirləri, əlbəttə ki, fərqli olacaqdır. Məsələn, hal-hazırda menecer vəzifəsindəsən və qeyd edin ki, özündə yüzlərlə intervyular, yəni iş müsahibələri qəbul edirsən, insanları işə götürürsən. Belə bir sual yəqin ki, bizim hal-hazırda izləyicilərimizə maraqlandırar ki, ümumiyyətlə, məsələn, junior level deyək, insan işə təzə gəlir, universitet bitirib işə gəlir. Məsələn, onların maaş qarşılığı hal-hazırda, məsələn, pandemiya dövründə ola bilər, dəyişə bilir, hansı səviyyədədir və eyni zamanda sahələr, hansı sahələrə Google-da ehtiyac var ki, onlar bulsa. Məsələn, ola bilər mühəndislər yığırlar, mühəndislər hazırdır, çox ehtiyac ola bilər, amma böyük deyil. Amma digər sahələr daha çox ehtiyac var və növbəti 5 ildə belə olacaq ki, indi bizi izləyən insanlar da Ebi yox, düşdü. İndi bizi izləyən insanlar da artıq o sahələrə fokuslansınlar, bəlkə ixtisaslarını, bəlkə bacarıqlarını artırsınlar. Junior proqramlarının içində ən yaxşı proqramlardan biri Google-da IT Residency proqramdır. Onu yazarıq, reference qoyarıq videoda. Aşağıda yerləşdirəcək. Çox gözəl proqramdır. Yəni, bu proqram üçün heç universiteti qutarmaq lazım deyil. Kurslar keçib və IT, networking, biraz mühəndislik, platformalara, cürbəcür platformalar biləndən sonra biz işə götürürük, bu 2 illik proqramdır. Bu 2 ilin içində biz əlavə təcrübə proqramı keçirib. Bu insanlar həm işləyir, yəni ki, adi işdir. Və işin işləyə bunlar təcrübə yığırlar bu 2 ilin içində. Çox özəl bir proqramdır. Mən bu Avropada da var. Dublində, Londonda və New Yorkda və burada Austin və Sunnyvale Mountain-da da var. Yəni biz bu proqramı bir neçə şəhərlərdə aparırıq. Mən onu çox recommend eləyərdim. Ondan savayda mühəndis, junior mühəndis proqramları da var. Onlara deyirlər Sweet Residency. Onlar da yenə junior talant yığırlar, təcrübəni işdə
işte alırlar işçiler, işleyişliyə alırlar. Bu videonu izləyərkən yəqin bir çoxlarınız artıq Amerika'ya köçmək barədə düşünürsünüz. Bunun üçün biz Amerika Birleşmiş Ştatlarında immigrasiya vəkili kimi çalışan dostumuz Vüqar Cəfərovdan xüsusi hədiyyələr almışıq. Bunun üçün siz sadəcə videonu bəyənirsiniz, kanala abunə olursunuz və istənilən mövzuda Amerika barədə və yaxud xəyallarınız barədə, yəni Amerika xəyallarınız barədə şərh yazan 10 nəfərə Vüqar Cəfərovun qəbuluna, yəni ondan konsultasiya əldə etmək üçün 30 dəqiqəlik belə bir vaxt əldə edəcəksiniz. Bu 10 nəfəri biz digər hədiyyələrlə birlikdə də seçəcəyik və növbəti bir videomuzda və eyni zamanda Instagram səhifəmizdə adları elan eləyəcəyik. Koment yazmağı, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə davam eləyək. Səbuhi Amerikada tanıdığım ən kreativ dizaynerlərdən biridir və hətta fərqli layihələrdə birlikdə işləmə təcrübəmiz olub. Amma Səbuhi, bildiyim qədər sənin ixtisasın birbaşa dizayn sahəsində olmayıb və amma bu günlər fərqli innovativ layihələr üzərində işləyirsən. Bir qədər bu indiki belə deyək, gördüyün işlərə gəlib çıxma yolun haqqında məlumat versəydin çox maraqlı olardı. Uşaq yaşlarımdan incəsənətə böyük marağım var idi və hər zaman müxtəlif rəsm əsərləri çəkərdim və bu marağı inkişaf etdirməyim üçün o zaman da memarlıq ixtisasını seçdim və bakalavr, magistr təhsillərinə yiyələndim. Son olaraq magistr təhsilimi UK-də, Wales deməli, krallığında davam etdirdim. Cardiff Universitetdə və orada ixtisasımız Avropada ilk dəfə tətbiq olunurdu təhsil sistemində. Mən də həmin deməli ixtisas üzrə 8 ilk 8 tələbədən biri oldum. İxtisasımızın adı Sustainable Megabuildings gedirdi. Deməli burada bu təhsili almaqla mən 2 fərqli istiqaməti əldə etmiş oldum. Sustainability və architecture. Yəni bu iki deməli elmin birləşməsi idi. Və bunu uğurla bitirdikdən sonra təcrübə proqramlarına qatılmışdım. Londonda dünyaca məşhur Norman Foster, Ken Young kimi memarların deməli birbaşa nəzarəti ilə təcrübə proqramlarına qoşulduq və onların Norman Foster'in məşhur bir proyekti var, hamımızın bildiyi Sviçri deməli Görkin binası. Bu Londonun ən məşhur simalarından biridir, belə deyərdim. Və biz onun deməli yeni bir layihəsini qurduq. Yəni sırf sustainability baxımından tam yeni bir layihə təqdim etdik və bu layihə də London 2050-ci il proqramına daxil olmuşdu və müxtəlif web saytlarda bu publish olundu. Yəni beləcə uğurla bitirdik və sözsüz ki, eyni zamanda mənim həm də marağım product design sahəsində idi. Hər zaman demək olar ki, freestyle olaraq müxtəlif konsept layihələr edirdim, müxtəlif şirkətlərlə çalışmışdım və düşündüm ki, artıq zamanıdır ki, həmişə belə deyim, arzu etdiyim bir layihələr olsun ki, bunu böyük bir kütlələr artıq istifadə etsinlər, yararlansınlar. Yer olaraq da Silicon Valley düşündüm ki, mənim üçün ən mükəmməl məkan ola bilər və mən bu arzularımı burada reallaşdıra bilərəm. Hala, doğrudan da ümumiyyətlə bu Silicon Vadisindən demək olar, hər birimizin, yəni ancaq Amerikada deyil, Azərbaycandakı yoldaşlarında çoxunu istifadə elədiyi məhsullar çıxır bu günlərdə. Yəni, istifadə, həm telefonda, həm də kompüterdə istifadə elədiyimiz belə deyə, alətlərin çoxu buradandır. Burada qurduğun PUX Lab San Jose şəhərində qurduğun şirkət elə bu işlərə məşğuldur. Deməli, bəli, biz də komanda şəklində çalışırıq və əsas məqsədimiz
product design istiqamətidir. Product design dedikdə təkcənə digital produktlar da deyil, həm də eyni zamanda fiziki produktlar nəzərdə tutulur. Hər iki istiqamətdə işlərimizi aparırıq və deyərdim ki, biz həm özümüz, öz layihələrimizi bu komanda çərçivəsində həyata keçiririk, həm də eyni zamanda digər istənilən bir şirkətlərin produktlarını istehsal dərəcəsinə qədər çatdırırıq, dizayn prosesini tamamlayırıq, onlara təhvil veririk. Əsas işimiz bundan ibarətdir. Ümumiyyətlə, bir də bu tərəfinə toxunmaq istəyirəm ki, gələcək hədəflərdə hansı bazarlara fokuslu məhsullar yaratmaq planlarım var və hansısa bir arzularım varmı bu sahədə? Təbii ki, əsasən ən son, belə deyərdim, son illərdə maraqlandığım sahə süni zəkə sahəsidir və süni zəkə üzərində yaradılmış müxtəlif fiziki produktlardır. Bunlarla bağlı artıq konseptual layihələrimiz var. İnşallah müəyyən zaman çərçivəsində bunları reallaşdırmağı düşünürük və zamanı gəldikcə bunlar haqqında da dəqiq informasiya verəcəm. Al-hazırda çalışdığın Setcell şirkəti var. Amma ondan öncə yəni, ümumiyyətlə, marketing və satış sahəsində çalışan insanlar bilir ki, Salesforce dünyada çox məşhur şirkətdir. San Francisco'da ən hündür və ən bahalı binanın sahibi olan şirkətdir. Orada 2015-ci ildə gələndə baş menecer vəzifəsində çalışmışsan product marketingdə. Son 2 ildə fərqli departamentlərin baş direktoru vəzifəsində çalışmışsan. Yəni, ümumiyyətlə, burada vadidə bir çoxlarının arzulayacağı bir vəzifədir. Yəni, nəinki azərbaycanlıların, bütün amerikalıların arzulayacağı vəzifələrdir. Ümumiyyətlə, bu sahəyə əsas da xanımların gəlib çıxması üçün hansı tövsiyələri verə bilərsən ki, məsələn, hansı addımlar atmalıdır, ümumiyyətlə, kariyera seçimində mi, yoxsa iş prosesində mi, hansı addımlar atmalıdır ki, o vəzifələr gəlib çıxsınlar? Birincisi, yenə də deyirəm, nə istədiyinizi bilməlisiniz. Mən bilirdim ki, mən texnologiya şirkətində marketingə düzəlmək istəyirəm və nə olduğunu dəqiq bilmirdim. Çünki belə anlayışım var idi, oradan oxumuşdum, inspired olmuşdum və s. Amma birinci məsləhətim odur ki, birinci işinizi elə seçin ki, əgər burada universitetə gəldiniz, qutardınız və s. Sizi LinkedIn-də profilinizi ona uyğun, növbəti işinizə uyğun düzəldə biləsiniz. Birinci, first and foremost is that, mənim birinci işimdə, məsələn, product manager kimi düzəldim. Sonra gördüm ki, nəsə belə başqa şeylərlə marketingə uyğun bir şeydir. Getdim biraz research edib, belə product marketing deyilən bir şey var. Deyirəm, elə deyəsən, mən elə onu eləyirəm. Tamam, dəyişdim profilimi, ondan sonra taraf başladılar mənə zəng eləməyə və Orlando'da çox belə very cool startup var idi. 2 il ərzində 1000-dən çox işçisi olmuşdu. Mobile app development startup idi. Həm də Azərsel işləmişdim, mobile adı da qoymuşdum ora ki, güya bilirəm hamısını. Həm də bilirdim həqiqətən, amma product marketing baxımından o qədər də səriştəm yox idi. Yəni əsas odur. Ondan sonra o zəng elədi, elə mənə zəng edəndən sonra intervyuların hamısını keçdim. Intervyulardan sonra düzəldim, aha, oldum, indi əsl product marketing. Ondan sonra asan olur. Ucu bilirsən ki, hə, bu industriyada artıq mən yaxşı bir talant sayılıram, hansı şirkətlər xoşuma gəlir. Məsələn, artıq o şirkətdə olanda 2 il işləyəndən sonra dedim ki, mən məsələn Boston'a keçmək istəyirəm, amma Boston'a elə yerə getmək istəyirəm ki, elə şirkət olsun ki, biraz orta səviyyəli olsun və orada artıq mən menecer, lider kimi gedim. Və xüsusi olaraq onu başladım artıq axtarmağa və mənim profilim onlara çox uyğun olduğum ki, yazan kimi onlara LinkedIn-də sırazı mənə zəng elədilər. Skype-lə intervyu elə heç uçmadım ora ki, gedim intervyu eləm. Elə sırazı götürdülər işə. Ondan sonra da ki, yəni keçirdilər məni bura şeyə, Kaliforniyaya, ondan sonra da Salesforce özü mənə zəng elədi. Yəni əgər o ilkin addımları, ilkin bünövrəni düzgün qoysaz, nə istədiyinizi bir vision olsa bilsəz, ondan sonra çətini o birinci etabı, birinci bir-iki etapı keçincədir. Ondan sonra Amerika, yəni
is a land of opportunity. Yəni burada çoxlu imkanlar ölkəsidir. Tapılacaq. İstədiyinizi nə istədiyinizi bilsəz və ona doğru çalışsaz, alınacaq. Elə bunun davamı olaraq da daha bir mənə də şəxsən maraqlı olan sual var ki, belə bir nəhəng və məşhur şirkətdə çox yaxşı vəzifədən yenə də yaxşı vəzifəyə keçid etmişsən, amma start-up'dır. O qədər çoxlu, minlərlə, yüzlərlə işçisi yoxdur. Yəni artıq onlarla da səhv eləməmiş işçisi var sizin şirkətin. Bu keçidi nəyə görə etdin? Ümumiyyətlə, həyat tərzini mi dəyişmək istəyirdin? Böyük şirkətlərdə mi, belə deyək, narahatçılıq mı var? Yoxsa hansısa bir balcı şirkəti böyüdüb bir nəhəng, bir unicorn eləmək istəyirsən? Yəni, ümumiyyətlə, bu seçim nəylə bağlıydı? Yox, Salesforce çox gözəl şirkətdir. İndi də mən, məsələn, Salesforce-la çox yaxşı əlaqələrim var. Bəziləri elə mən Salesforce-dan gedəndə dedi ki, nə vaxt qayıdırsan? Deyirəm ki, gözdə də bəlkə qayıtmadım. Yəni, çox da böyük məktəbidir. Ancaq məndə belə bir şey var ki, ən karyeramın ən belə çiçəklənən həmən şirkətdə vaxtında nəsə belə bir intuisiyam olur ki, növbəti addıma hazıram. Və onu mən başa düşməyə başladım ki, yəni mənim növbəti Salesforce-da vitse-prezident vəzifəsinə çox yaxın idim da. Yəni hətta gedəndə də təklif edirlər ki, yəni istəyirsən biraz tezləşdirək, dedim ki, yox. Məsələ onda deyil. Yəni hiss elədim ki, mənim istədiyim biraz başqa bir şeydir. Bu öyrəndiklərim bütün hər şeyi götürüb bir potensialı olan və mənə uyğun olan, mənə maraqlı gələn bir startapda gedib onu lap sıfırdan qurmaq istəyirəm. Hər şeyi özüm istədiyim kimi qoymaq istəyirəm və şirkətin bütün böyüməsinə yəni cavabdeh olmaq istəyirəm. Yəni marketing belə balaca şirkətlərdə, hətta B2B-də is the growth driver. Strategiyan baxımından və hər şey baxımından və belə oldu ki, mənim Salesforce-da çox yaxşı dəstəklədiyim bir general manager var idi və o artıq VC olmuşdu və mənə zəng elədi, dedi ki, sənə yaxşı bir, yəni məncə sən bu yaxşı bir şirkətdir, sənin xoşuna gələcək və founderlarla danışdım, Google-dan onlar da çıxıblar şirkəti qurmaq üçün və başa düşdüm ki, yox, burada çox böyük potensial var və mənə də maraqlıdır və bu insanlarla da işləyə bilərəm. Ona görə düzəldim, 2 ay ərzində artıq 3-4 nəfər işə götürdüm, indi başlamışıq. Böyüməyə yəni. Böyüməyə. Doğrudur, ümumiyyətlə, belə deyək də, bir çox yaxşı vəzifələrdə işləyən, məsələn, Google-dadır, deyək ki, Facebook-da işləyən insanlar o, belə deyək, yaxşı maaşlı hətta işlərindən imtina eləyib, bəzən öz startaplarına başlayırlar, hansı ki də böyük riskdir, yəni startapın sahiblərim deyək də, yəni hansı ki maaşa keçməyənlər var. Ümumiyyətlə, bu barədə nə düşünürsən, yəni gələcəkdə öz startapını qurmaq, hansısa bir, yəqin ki, burada yoldaşlar var ki, hansından ki müzakirələr edirsiniz, o haqda fikirlər varmı? Məsələn, indiki təcrübən də bəlkə ona artıq yola gətirər ki, böyük şirkətdə marketing eləmək başqa bir şeydir, balıcı şirkətdə growth hacking eləməlisən, fərqli şeylər eləmən, hansın ki artıq öbürsülərdə artıq eləməyə ehtiyac yoxdur bunlar olmuyor. Bu barədə hansısa planlar var? Bəli, ümumiyyətlə, mənim məsləhət baxımından mənim indiki yəni CEO müdürüm yaxşı bir söz deyirdi. Mən işə düzəlməmişdən qabaq deyirəm ki, bax, mən Salesforce-dan gəlirəm. Deyir ki, deyirəm, peşman olmayacağım. Deyir ki, bilsən, mən də Google-dan gəlirəm. Deyir, amma mən özümə verdiyim sual başqa sual idi. Yəni, mən bunu eləməsəm peşman olacağım, yoxsa yox. Yəni, onu elə fikirləşmək lazımdır. Əgər bir ideya varsa və cürətiniz cəsursuzsa, yəni və bunu hiss eləyirsinizsə, eləmək lazımdır. Məncə, çünki sual verəcəksiniz sonra, 10 il sonra ki, peşmanam ki, niyə eləmədim. Yəni, məncə, əgər hiss eləyirsə, yaxşı bir, çox çətin bir şeydir, amma bunun üçün hazırsınızsa, eləmək lazımdır. Marketing böyütmək baxımından çox çətindir. Məsələn, mənim background-um, yəni mənim biliklərim, product marketing baxımından da hansı ki strategiya qurursan, mesajı düzgün şey eləyirsən, yəni
yazırsan, düzəldirsən. Ancaq growth o qədər texnologiyalar var ki, yəni o mənim üçün özüm üçün də maraqlıdır ki, ha, məni bizim texnologiya stackimiz nə olacaq? Salesforce üstündə, HubSpot üstündə, Clearbit üstündə, nə bilim, nə. Yəni mən bunu necə report eləyəcəm? Necə growth pipeline-ı necə göstərəcəm? O, bunlar hamısı bir-birinə necə şey, neçə dən kampaniya yayacağam? Necə onları test eləyəcəm? Hamısı mənim üçün demək olar ki, Salesforce-da eləyirdim, amma kiməsə deyirdim ki, belə eləmək lazımdır. Getdi, elədilər, gəldilər. Hə, alındı ya alınmadı. Amma indi isə bunu mən özüm eləməliyəm. Hətta işə götürdüyüm işçilərə də belə yönləndirməliyəm də. Yəni planlar odur ki, hə böyüyək. Amma belə bir addımı atmaq istəyənə də deyəmək istəyərdim ki, yəni o addımın bir qərarımızın bir hissəsi də ondan ibarətdir ki, mən nə qədər öyrənmək istəyirəm. Yəni mənim qərarımın bir hissəsi də o idi ki, yəni mən bu marketinqin bilmədiyim hissələri daha çox yaxşı öyrənmək istəyirəm. Yəni əgər kimsə öz startapı var və böyütmək istəyirsə, ya da ki startapa qoşulub böyümək, onu böyütmək istəyirsə, deyəcəyim odur ki, it's a learning journey. Öyrənmək bir şeydir. You know, yoludur, hə. Yəni, burada mənim də yaşadığım dövr ərzində, yəni sənə daha yaxındır ki, görürsən ki, işə götürmə zamanı, ümumiyyətlə kariyerə qurulması və hətta biznes qurulması zamanı vacib olan müəyyən detallardan biri əlaqələrdir. Bəli. Tanışlıqlar. Əlbəttə. Yəni, işə götürmə zamanında insanın nə qədər digər şirkətlərdə işləyən dostlar varsa, onun şansları daha çox olur. Əlbəttə. Ümumiyyətlə, bu barədə nə düşünsən? Bir tələbə və yaxud yeni gəlmiş insanlar nəyi düzgün eləməlidir ki, və yaxud o əlaqələri necə qurmalıdır ki, əlbəttə, bu şanslar daha böyük olsun, getdikcə daha böyük maaşlı işlərə keçə bilsin və s. Bunu necə eləməlidirlər? Ya burada buraya yeni gəlmiş bir insanın, deyəqin professional olaraq çalışmağa gəlmiş bir insanın və ya deyəq Azərbaycanda və ya Türkiyədə oxuyub, ondan sonra buraya gəlib burada bir həyat qurmaq istəyən bir insanın iş axtarmağa başladığı zaman İlk şey online olaraq LinkedIn-də var yoxsa yoxdur bu insan. O çox önəmli bir şeydir. LinkedIn profili nə qədər düzgün bir şəkildə bütün yetkinliklərini, skill-lərini göstərir yoxsa yox orada. Ondan sonra ikinci şey dediğim networking çox önəmlidir. Networking necə önəmlidir? İnsanlardan tanış olmaq. Məsələ buraya gəldik o zaman buradakı Azərbaycanlıları, buradakı türkləri, onlardan dostluqlar qurmaq, o insanların yardımını istəmək. Hani burada Amerika yəni immigration, deyək, göç üzərinə qurulub ölkədir və insanlar bir-birinə yardım etməkdə açıqdır burada. Sadəcə onlar deyil, məsələ mən yüksək lisansımı Vermont'da SIT Graduate Institute deyə bir üniversitədə oxudum. O üniversitə Amerikanın ən gəski uluslararası eğitim master proqramına sahibdir. Orada məsələ, örnək olaraq, oranın mezunları, alumnayları bir-birinə çox güzel bir şəkildə dəstək olur. Məsələ, mənə San Jose State-də çalışmağa, iş tapmaqda üniversitəmdən bir alumnay yardım etdi ki, oraya CV-mi göndərdi və orada çalışmağa başladım. Yəni, bunun özəti LinkedIn-də olduqdan sonra ikincisi, səni bir insanın ətrafında olan qruplar. Məsələ, deyədiyim, gəldiyi ölkənin qruplarıdır, mezun olduğu üniversitənin qruplarıdır. Məsələ, burada deyəqin, Women in Tech var. Məsələ, San Francisco-dan danışdığımız zaman. Yəni, qadın dəstək qrupları var. Yeni immigrantların, yeni göçmənlərin qrupları var. Bu qruplara daxil olub, o qruptakı insanların yardımını istəmək. Bu ikinci çox önəmli şeydir. Yəni ki, bu COVID dövründə fiziki tədbirlər artıq yoxdur, amma onlayn-da, yəni bu Facebook qrupları, LinkedIn qruplardan söhbət edirsən. Tabii. Onlayn-da və yəni COVID geçdikdən sonra da yəni birə-bir olaraq. Yəni, mən şu an COVID-in içərisində, bir il içərisində bir sürü həm Azərbaycanlı, həm Türk, həm də Iraqdan gələn buraya Türkmen tələbələrə online mentorship yaptığım oldu. Onların CV-lərinə baxdıq, iş başvurularını tamamladıq. Onun için yani dediğim odur ki, bu insanlarla birlikte insanlarla iletişim kurmak ve ait olduğu gruplardan yardım istemek ki mesela bizim kültürümüzde bazen yardım istemek biraz zor olur insana. Ama Amerika'da böyle diyor ki, Amerika'da tam tersine yardım istedik o zaman insanlar yardım eder, o sene yol gösterir. Özellikle yenge gelmiş bir insana, buraya yenge göç etmiş bir insanın için. Ama elbette ki yani insanın ve individualçılar var bizdə. Mən məsələn fikir vermişəm ki, bizdə Azərbaycan Union-da yeni-yeni qoşulan insanlar var ki, bu illər ərzində onları tanımırdıq və onların da danışığında görürsən ki, əgər onun belə deyək, burada təhsil almayıbsa, birbaşa iş təklifi alıb gəlibsə və yaxud məsələn digər bir ailə qurmağa gəlibsə, o insanın kariyerə qurma
böyle yolunda, yolu çok çetin olup. Elbette. Çünkü özü gelip, özü tapıp, adı mesela görüşlere girip, hiç kim onu hazırlaştırmayıp, hansısa bir iş hazırlanmasına. Yani ben bir şeyi de senden soruşmak isterdim, öyle bu məqamda gelip çıkır ki, ümumiyyətlə, insanların yani hal-hazırda burada olanlar, iş aktaranlar Bəli. Və eyni zamanda yani Azərbaycanda olanlar, Amerika xaricində olan yoldaşlar, onlar rezümelərində hansı detallara diqqət eləməlidirlər ki, məsələn, bir statistikaya baxırdıq, səfərəmə məsələn MIT-nin göstəriciləri var ki, hər CV-yə rekruterlər 3-4 saniyə baxırlar. Doğrudur. Scan. Doğrudur. Scan, yəni scan geçdi, istədiyini görmədisə və eyni zamanda, yəni səhv etmirəmsə, xüsusi softwarelar var, keywordlərlə axtarıb çıxardır ki, həmin, belə deyək, bu işə o, həmin rezümlər uyğundur, uyğun deyil. Yəni bu iki detalı nəzərə alaraq, Bəli. Nə məsləhət görə bilərdin ki, onlar bura fokuslu bir, hətta bu intern şifa gəlsələr və yaxud buradadırlar və internship-ə girmək istəyirlərsə, hansı detallarla maraqlansınlar, nələr eləsinlər? Ya ilk şey uzun rezümelerden kaçınmak lazım. Dediği çok doğrudur. Mesela benim bazı günlerde eski işlerimin birinde bir gün içerisinde 250-300 tane rezümeye baktığım olmuştu. Yani 2 tane 3 yani 300 tane rezümeye baktığı zaman 7 saniyeden işte 7 kere 300 sen böl matematik şu an biraz zordu. Onu mesela insan düşündüğü zaman bir ilk önce dediğim gibi kısa olması lazım. 1-1,5 sayfan geçirmesi lazım. İkincisi bir rezümeye baktığı zaman o rezümede seni yani what makes you special dediğimiz yani seni özelliği nedir? Bir insan bir recruiter mişi seni o rezümede 7 saniyeden fazla geçirsin. 7 saniyede average yani ortalaması. Baktığı zaman bir recruiter orada neler görmek istiyor, neler represent etmek istiyor, neler göstermek istiyor o recruiter'e. Tamam? Mesela diyelim bir software engineering ya da yazılım mühendisliği işine başvuran bir insan kalkıp yani o yazılım mühendisliğiyle alakalı skill'larını ve yetkinliklerini yazması lazım. Onun için hani her işe başvurulduğu zaman rezüme farklıdır. Mesela software yazılım mühendisliğinin rezümesi recruiter'ın rezümesinden çok daha farklı. Her işin özüne göre anahtar kelimeler, keyword dediklerimiz var. Her işin özüne göre iş unvanları, title'ları var. Bunları iyi bir şekilde öğrenmek lazım. Mesela atıram birisi diye Duolingo şirketine product manager, ürün yöneticisi olarak iş başvurmak ister. Başvurmadan önce gidip o şirkette çalışan insanların LinkedIn'lerini tapması lazım. Baksın ki o şirket mesela Duolingo'nun product manager'ları ya da ürün yöneticileri hani haradan mezun oldular, hangi üniversitelerden. Profillerine baktığı zaman LinkedIn profillerinde bilgileri yani orada olan detayları nece organize edebilirler, nece düzenleyebilir ki mesela ona bakıp onu örnek alması lazım. Yoksa mesela bizde çok vardı insanlarımızda 4-5 sayfalık rezümesi var her yere onu gönderir. Yani bunu diyeyim sana genellikle yani insan recruiterlerin çoğunda 1,5 sayfanın 2 sayfanın geçer rezümenin sonuna kadar gitmez ki insanlar. Elbette. Yani onun için kısa olması lazım. Her işe başvurulduğu zaman iyi araştırma yapılıp, iyi research yapılıp ona göre rezümenin değiştirilmesi lazım. Ve dediğim kimin benchmarking. O şirketten insanlar, o işleri yapan insanların rezümelerine gidip veya profillerine gidip oradan bakılıp onun üzerine, ona benzer şeyler hazırlamak lazım. Doğrudur. Mesela bir detaylı gelirdin ki, mesela təhsil sahəsində sizin kimi Bəli. Çalışan bir şirkətdə belə deyək, product manager isə eyni zamanda başqa bir sahə, deyək ki, mobil reklam sahəsində product managerin işə götürülmə detalları da hətta baxanda ki, yəni demək olar ki, eyni işi görür, eyni vəzifədə amma rezümlər tam fərqlidir. Çünki mən özüm məsələn hazırlaşanda burada elə technical product manager vəzifəsinə Məsələn, Google-a hazırlayanda baxırdım, Google-un işlərinə girdim, baxdım burada necə yazıblar product managerləri. Və eyni zamanda artıq rezümeni dəyişəndə, məsələn, bu SaaS şirkətdirmi, hansısa bir və yaxud olsun, eyni zamanda məsələn var idi ki, orada hətta şirkətlər soruşurdular ki, sən bu sahədə çalışmısan mı? Bu sahədə təcrübən olsun rezümeni. Yəni yəqin ki, o detallar da vacibdir ki, insan həmin sahəyə uyğun olaraq məsələn ayrıca bir folderlar yaradıb həmin folderlara uyğun rezümelər templatelər hazırlasın. Doğrudur.
Özü bizde şöyle bir şey var. Birçok işte dediğim daha önce de dediğim yani soft skills mesela ekip çalışmasıydı, iletişimdi, liderlikti, ondan sonra tenkidi düşünmedi. Bunların yanı sıra mesela yabancı dil bilmekti yani Türkçenin veya Azerbaycan Türkçesinin dışında İngilizcenin dışında aksi dilleri bilir. Ondan sonra dediğimiz mesela yaptığı internshiplerde birçok insanda bu yetkinlikler, bu skill'ler var zaten. Ama problem oradaydı ki bunları bir rezümeye nece göstereceksin, koyacaksın? Bir özgeçmişe, yani rezüme veya CV'ye nece koyacaksın ve onları nece düzenleyeceksin ki o recruiter baktığı zaman gerçekten senin dikkatini çekmesi lazım. Artık bu detaylı bir maraqlanmak istedim ki, ümumiyyətlə hansısa bir gələcəyə planların var mı bilirəm məsələn hal-hazırda yəni Google-da daha irəli gedib daha böyük vəzifələrə çıxmaq olar. Bəlkə inşallah bir gün məsələn vice prezident olmaq, hansısa bir departmentin və yaxud hansısa bir startup qurma planı var. Çünki mən bilirəm ki Google-lar elə Google-çıların nümunədən bizim dostumuz Tural hansı ki artıq bir startupını qurdu, satdı Twitter-a, sonra keçdi ikinci startupını qurur. Digər yoldaşlar artıq böyük vəzifələrdən startuplara keçirlər. Sənin belə bir planın var mı? Dəqiq planlar yox, amma ambisiyalar var. Startup olmasa da non-profit. Educationlə bağlı. Təhsillə bağlı. Təhsillə bağlı. Çünki non-profit daha çox belə deyək, gəliri gəlirə fokuslanmayan belə deyək. Təşkilatlardılar. Bəli. Yəni Azərbaycanda qeyri-hökumət təşkilatı deyirlər onlara. Bəli, bəli. Google-dan hansı bir belə deyək də startap, biznes yox, fikirləşirsən ki, keçəsən artıq qeyri-hökumət təşkilatı. Bəli. Təhsil haqqında ya da ki, environment, sustainability. Mənim üçün bu iki topiklər axır vaxtlarla ürəkdəndir. Çox belə bu mövzulara mənim çoxlu həm marağım var, həm də passion. İstəyərdim deyək. Mən də sözü çəkilmirəm, amma çalışarak yəni. Maraq, deyək ki, marağım var. Və bunlar, mən fikirləşirəm, bizim dünya üçün çox böyük bir topiklərdir. Bizim gələcəyimizdir. Demokratların da həmin sahələrdə yanaşmalarıdır. Mən onlardan da qabaqım fikirləşirdim, amma hə. Yəni, təhsildir və bizim bu environmental, bu sustainability, bu dünyanın gələcəyi, bu iki topik gələcəyimizdir bizim. Bizim uşaqlarımızın gələcəyidir. Sonda yenə də Sanibel şəhərinə qayıtmaq istəyirəm. Buranı seçməyin işə yaxın olmaqla bağlıdır. Yoxsa daha şəhərin hansı detalları var ki, xoşuna gəlir? Bəlkə gözəldir, hansı parkları var, uşaqlar üçün yaxşıdır, ola bilər məktəblər reytingləri yaxşıdır. Elə hamısından biraz. Biz köçməyə hazırlaşanda burada tapdığımız ev hər cəhətdən bizə uyğun gəldi. Həm yeri, həm evin özü bizim ailəmiz üçün rahat bir ən rahatı bu oldu. Yerindən görə də ki, buradan bir 10 dəqiqə ayaqla kənarda yaşayıram və pandemiyadan əvvəl mən işə velosipedlə gəlirdim. Yəni, maşın sürmək lazım deyildi. Gördüyünüz kimi metro düz burada yanımızdadır. San Fransiskaya, San Jose-yə çox asanlıqla gedib gəlmək olur. Bunların hamısı bizim üçün, mənim üçün rahatlıq idi. Və ondan başqa Sanibel'in bir necə də unik nəyi var? Xüsusiyyəti odur ki, başqa bir öründəki şəhərlərə baxaraq Sanibel'in torpağı çoxdur. Ona görə biz bura köçəndə... Sıxlıq deyil yəni. Sıxlıq deyil, həm də 5-6 il bundan əvvəl bura köçəndə bura o biri şəhərlər kimi hələ development olmamışdı. İnkişaf eləmirdi. İndi bu axır 5 ildə, indi bilməm, maşın sürəndə gördünüz yoxdur, yox. Bir neçə dənə ofis binaları, böyük ofis binaları, yaşamaq binaları, bu centrinin özünün genişlənməsi baş verir. Və bir neçə ildə bu davam edəcək ki. Səbəb, fərqli layihələr üzərində işləyirsiniz və indi görürəm ki, bu COVID dönəmində virusa qarşı bir maska prototipləri var. Ümumiyyətlə, bu maskanın xüsusiyyətləri nədir və hədəfləriniz hansı hədəflər var? Bəli, hal-hazırda 3 fərqli layihə üzərində çalışırıq və bunların içərisində face mask layihəmiz ən tez zamanda production-a hazır olacaq və bununla bağlı sizə qısa məlumat verə bilərəm. Deməli, face mask layihəmiz COVID dönəmində başladı.
Problem ondan ibarət idi ki, insanlar həmən dönəmdə çoxlu yəni, şikayet edirdilər ki, bunlar insanlar iş müddətində, əsasən də iş müddətində çox narahatçılıq keçirdilər bu maskalardan istifadə zamanı. Bildiyimiz kimi bazarda məşhur maskalar var. N95, Ultramask və digər parça materiallı maskalar var idi. Bunlarda əsasən nəfəs almaq problemi yaradır və ümumiyyətlə o qədər də usable deyildi. Və biz fikirləşdik ki, bizim maskada multifunksionallıq olacaq. Yəni ki, insanlar təkcə küçədə deyil, bunu iş zamanı da 8 saat ərzində istifadə edə biləcəklər rahatlıqla və müxtəlif peşə sahəsindəki insanlar bunu çox rahatlıqla istifadə edəcəklər. Məsəl üçün, həkimlər, ustalar və s. insanlar bundan çox rahatlıqla istifadə edəcəklər və inanıram ki, təcrübələrimiz onu göstərdi ki, biz məqsədimizə çatmışıq və hal-hazırda deməli, bizim prototiplərimiz testləri bitirmək üzrədir və inşallah tezliklə production prosesinə başlayıq. Mənə marağı gəldi. Düzdür, burada görən fərqli bir prototiplər var, amma yəni, ümumiyyətlə dizayn hissəsi necə olacaq? Yəni, gözəlliyi, ümumiyyətlə funksionallığında hansı detallar nəzərə almışsınız ki, məsələn də mobil olması, balaca olmasından hansı bir maraqlı bir detallar var ki, rəhmət verə bilərsən? Bəli, təbii ki. Deməli, bu maskın özəlliyi ondan ibarətdir ki, insanın əsasən deməli burundur, deməli ağız hissələri biz yəni danışarkən emosiyalarımızı bildirməliyik. Yəni bu üz cizgilərimiz vasitəsilə və məsəl üçün həkimlərdə bu daha çox bu problemlə üzləşirdilər. Yəni biz də belə bir deməli belə bir dizayn həllini tapdıq ki, bunu demək olar ön hissədə tamamilə şəffaf olacaq və texniki hissələr gizli şəkildə qalır, görsənmir və eyni zamanda da funksionallıq baxımından da hava axını çox səlis olacaq və insan hətta siz belə deyim də idman edərkən belə tamamilə 2 saat, 3 saat aktiv idman şəraitində çox rahatlıqla nəfəs almış olacaqsınız. 2 sürətdən ibarət olacaq bu deməli hava axını və siz nə qədər çox aktiv olduqca o qədər sürəti artırıb çox rahatlıqla təmiz havanı qəbul etmiş olursunuz. Bizim əsas deməli hədəflərimiz bunlar idi və bunlara da çatmışıq. Bu cür. Yəni bütün testlər bitmişdir. Ümumiyyətlə satış qiyməti, yəni bilirəm dəqiq bir qiymət deyə bilməsən də, yəni ümumiyyətlə ucuz, orta və bahalı qiymət aralığı desək, hansı aralıqda olacaq? Hədəfimiz orta deməli segment sayılır. Yəni nə çox bahalı olacaq, çox da ucuz olmayacaq, orta olacaq. Yəni demək olar ki, belə deyək də, ilkin location olaraq bazar, yəni ilkin olaraq Amerika təyin olunub. Amerikada düşünmüşük ki, elə bir qiymət seçmişik ki, bunu çox insanlar ala biləcək çox rahatlıqla. Yəni qiyməti orta segmentə aiddir. Əla, ümid edirəm ki, məhsul satışa çıxanda biz də öz izləyicilərimizdən bölüşərik. Təbii ki. Və qeyd edin ki, 3 fərqli layihə üzərində çalışırsınız. Onlar barədə bir qısa məlumat verə bilərsənmi? Deməli, bizim digər layihələrimiz də vardır. Onlar bundan daha böyük layihələrdir və süni zəka əsaslı layihələrdir. Amma çox təəssüf ki, detallı məlumat verə bilməyəcəm. Ancaq həmvətənlərimiz üçün yaxın zamanda deməli, proyektimiz tam hazır olanda onun haqqında da geniş məlumat verəcəm sizə. Turaq, hal-hazırda səhv eləmirəmsə, Solid Shape adlı startupın üzərində işləyirsən. Yəni, və mənə maraqlıdır ki, bu şirkət hansı sahədə çalışır? Çünki bundan öncə etdiyin, belə deyək, bir qədər öncə də bildirdin ki, bu mobil texnologiyalar sahəsində olan bir şirkət idi. Onu Twitter-ə satdınız. Twitter-də biraz işlədiyin səfərimizdə bir ildən çox bir müddət işlədim və indi yanaşdığın, belə deyək, fokuslandığın sahə hansıdır və hansı planlar var gələcəyə? İndi mənim məşğul olduğum sahə daha fərqli sahədir. Amma çox maraqlı sahədir. Tikinti materialları, yəni tikinti materialları. Tikinti materialları bəlkə 1 trilyondan daha çox böyük bazardır. Amma bura baxsaq, bu bəlkə 30-40 il əvvəlki metodlarla idarə olunur. Burada çox
az texnologiya istifadə olunur. Məsələn, material almaq üçün, əldə eləmək üçün çox vaxt itirilir və s. Biz tikinti materiallarına Airbnb-nin məsələn ev və qısa müddətli ev tutmağını elədiyini tikinti materiallarına eləyirik. Yəni necə ki Airbnb gəldi və məsələn Airbnb-dən əvvəl siz əgər gedib ev axtaracaq idisə, orada məsələn Airbnb-dən bəlkəsə axtarırsınız, yəni ki gedib Craigslist-dən tapmalısınız. Amerikada Craigslist var. Yəni qəzetdən bəlkə oxumalısınız, zəng eləməlisiniz, şəkil agentliklərdən və s. Çox uzun iş idi əvvəllərdə. Yəni oteldə qalırdı insanlar ona görə. Yəni o bir opsiya deyildi. Amma Airbnb gəldi və bütün bunu dəyişdirdi. Yəni hal-hazırda bir klik eləyərək siz Airbnb and Breakfast, yəni bir ev tapa bilirsiniz və orada rahatlıqca qala bilirsiniz. Biz bunu tikinti materialları üçün eləyirik. Və bizim missiyamız budur. Yəni tikinti material almaq istəyən, əldə eləmək istəyən, seçmək istəyən hər hansı bir kəs, bir klik eləyərək problemlərini asanlıqla həll edə bilir. Hala. Mən baxdım ki, sənin co-founderın Home Depot-da işləyib, yəni Azərbaycanda olanlar bəlkə də bilməz. Home Depot bu tikinti materialları satan bir şirkətdir və bəli, orada bir senior software engineer təfərrüatı işləyib. Bəli. Və eyni mövzunu mən görmüşdüm ki, məsələn, bu çox baş verir. Yəni mən çox görürəm ki, məsələn, sizdə sən Google-da işləyirdin, AdMob-da o mobil reklamlarla bağlı idi, amma texnologiyanın tam fərqli növü idi. Sən oradan ayrılmışdın və bir müddət sonra fikirləşdin ki, yeni texnologiyalar çıxır. Elə bir o çalışdığın şirkətin yeni yolunu görürdün və eyni bir şey yapmışdın. İndi sənin co-founderını görəndə onun səhərdə çalışıb eyni məkan çıxdı ki, yəni o adam da yəqin ki, çalışdığı şirkətin belə deyək yeni texnologiyalara uzlaşmamasını görüb, yəni indi bu startap yarada bilərsiniz. Ümumiyyətlə nəyə görə böyük şirkətlər bu sizin qurduğunuz startapın yolunu görə bilmirlər? O problem nədir onlarda? Onların böyüklüyündə, nəhəllikdə artıq yaxşı pul qazanmalarındadır, yoxsa necə düşünürsən? Həm odur, həm yəni məsələn onların külli miqdarda gəlirləri var və o gəlir yolları məlumdur, mövcuddur və yəni bu Innovator's Dilemma adlı bir kitab var, bu haqda danışır. Böyük şirkətlər adətən onların gəlirləri, müştəriləri haradadırsa, gəlirləri haradadırsa və o elə bil ki, o proven ways, yəni ispat olunmuş yolları daha çox tərcih edirlər, yəni daha çox seçirlər. Çünki itirəcəkləri var. Yəni they have something to lose. Yəni və ona görə o müştərilərinin o ispat olunmuş yolların arxasınca getməyi daha çox istəyirlər. Çünki çox böyük riskdir. Amma startup olaraq yəni o freedom var. Yəni startupın iteration yoxdur. Çünki artıq yeni bir struktur qurulur, yəni bir şirkət qurulur. Because you have nothing to lose, you have everything to gain. Yəni itirəcək heç nə yoxdur. Amma ki əldə edəcəyin çox şeylər var. Əldə edəcəyin çox şey var. Ona görə startup bu you know freedom-a, bu azadlığa malikdir. Böyük risklər götürə bilər. Yəni başqa böyük şirkətin eləyə bilməyəcəyi, fleşməyəcəyi ideyaların arxasında gedə bilər. Çox gözəl. Yəni yəqin ki artıq belə deyək, startupınız daha açıq şəkildə, yəni bildiyim qədər indi bir qədər private, yəni bağlı birbaşa müştərilərini işləyirsiniz. Bəli. Və deyək, public açılanda artıq ictimai şəkildə girib biz baxa bilsək, strukturu daha da yaxşı tanıyarız. Çünki biraz danışanda çətindir anlamaq ki, struktur necə deyən, qeyd etdin Airbnb-yə oxşayacaq formatı. Amma dəqiq necə olacağını bilmirik. Bəli, bəli. İndi biraz arxaya getmək istəyirəm. Əlbəttə ki, digər müsahibələrinə baxıb yoldaşlar haqqında daha çox öyrənə bilərlər. Təhsili necə olub, startapı necə qurmuşsan, Google-da işini. Sadəcə bir tərəfini soruşmaq istəyirəm. Qubada liseydə oxumusan, Türk liseyində. Sonra Boğaziçi-yə getdin. Bir lordu oxudun, amma bitirmədin. Baxdın ki, daha yaxşı imkanlar var. Ki, Amerikada gəlib oxuya bilərsən. MIT, mən düşünürəm ki, texnologiya sahəsində ən yaxşı universitetdir və yaxud ən yaxşı universitetlərdən biridir. Stanford kimi və digər universitetlər kimi. Bunlar MIT-də təhsil almışsın, həm bakalavri, həm magistri. Ümumiyyətlə, bizim Azərbaycanda universitetlər, olsun məktəblər, liseylər, MIT-yə, çünki MIT-də tam fərqli yanaşma növü var. Səncə o tərzə keçmək üçün
nələri düzgün eləmirlər? Yanaşmalar niyə düzgün deyək ki, bizdə fərqli yanaşmalar olur? Həm belə deyək, həm təhsillə bağlı, eyni zamanda yəni özün bilirsən ki, Amerikada universitetlər həm də həyat tərzidir. Səni həyata hazırlaşdırırlar. Səni belə deyək, komanda şəklində çalışmağa hazırlaşdırırlar. Ancaq təhsil vermirlər. Bu detalları nə düşünürsən sən ümumiyyətlə? Yaxşı qeyd elədin əslində. Orada şey qeyd elədin, komanda şəklində işləməyə öyrədirlər və məncə o çox böyük bir faktordur. Məsələn, biz universitetdə mən birinci kursdan universitetə qutarana kimi dərslərin çoxunun strukturu komanda şəklində iş görmək, collaborate eləmək, necə 2 nəfər, 3 nəfərin işi bir yerə gətirib üçündən də daha böyük bir şey yaratmaq necə mümkündür? Yəni bunun ətrafında qurulub və məncə bu çox vacib faktordur. Azərbaycanda məsələn baxsaq, individual olaraq Azərbaycanda çox böyük talentlər var. Yəni məsələn şahmat sahəsində bizim bəlkə dünyanın ən yaxşı şahmatçıları, güləşçilər ola bilər, döyüşçülər ola bilər individual sahədə. Amma ki komanda olaraq birlikdə işləmək, ahəng formada işləmək mənə gəlir ki, uşaqlıqdan, yəni təkcə universitetdə belə deyirəm, uşaqlıqdan, məktəb vaxtından məncə bunu biz öz uşaqlarımıza, öz cəmiyyətimizə göstərsək, bunu prioritet eləsək, öyrətsək, məncə pozitiv tərəfə çox şey dəyişər. Çünki yəni də bizim çox talentlar var, amma ki, birlikdə komanda olaraq çalışmağa çətinlik çəkirik. Və bunu çox yerdə mən görürəm, müşahidə edirəm. Məsələn, mən bir şey qeyd edeyim. Universitet təhsilində, məsələn, mən özüm çox sevirdim insanların içində olmağı, universitet vaxtı tədbirlərə iştirak eləməyi, şirkət sahibləri ilə və yaxud hansı bir departament rəhbərləri ilə tanış olmağı. Amma bu universitetlərdə bizdə baş vermir. Eyni dəfələ, amma burada məsələn deyirik ki, məsələn, MIT-də olan professorların tələbələri indi böyük bir startapları və yaxud şirkətlərdə yaxşı vəzifədədirlər. Onlar əlaqələr qurmaq olur. Yəni artıq sən tələbə olarkən özünün biznes karyeranda əlaqələri, yəni connection-lardan qura bilirsən. Yəni bu kimi detallarda nə təklif. Hətta məktəb mən düşünürəm səviyyəsində burada insanlar gedirlər böyük şirkətlərin ofislərinə, orada tanış. Yəni bizim kimi sadəcə divara baxmağa yox, insanlar necə işləyir, tanış olsunlar və yaxud məktəblərə dəvət olunsunlar. Bu yanaşmada məsələn bir fikirlərin varmı? Amerika belədir ki, burada industriyayla, yəni sənaye ilə məktəb iç-içədir. Məsələn, MIT-də o vaxtlar illik 2-3 milyard dollar yəni sənayedən, yəni özəl şirkətlərdən investisiya alırdı. Yəni bu deməkdir ki, bu çox iç-içədir. Həm research, oradan məsələn MIT-dən məzun olan tələbələr orada işləyir. Çox sıx bir collaboration var. Mən fikirləşirəm, təhsilin inkişafı üçün bu çox vacibdir. Yəni orada təhsil alan tələbə, uşaq, məktəbdə böyüyən uşaq görməlidir ki, mən burada oxuyacağam, bunları öyrənəcəm, bu bilikləri əldə eləyəcəm və məni nələr gözləyir, nə imkanlar gözləyir. Yəni bunu gözü ilə görməlidir, bu çox vacibdir məncə. Və elə olduqca artıq insanın kreativliyi də, yəni insanın beyni də fərqli işləməyə başlayır. Azərbaycanda bu biraz daha sıxdır. Yəni qıtlıq var bu sahədə. Mənə elə gəlir, dünya qloballaşır. Yəni məsələn Azərbaycandakı universitetlərdə, məktəblərdə təkcə Azərbaycan daxilinə deyil, mən fikirləşirəm Azərbaycan xaricinə də baxmalıdır. Yəni yan qonşu ölkələrdən Türkiyə var məsələn. Türkiyədə sənaye daha çox inkişaf edir. Məsələn ətraf ölkələr ola bilər, Avropa, Amerika ola bilər. Bu dəqiqə pandemiya dövrüdə artıq insanlar evdən işləməyə pozitiv baxırlar, artıq bu norma çevrilir və mən fikirləşirəm bu bir imkandır. Yəni bu imkandır ki, məsələn, Azərbaycan cəmiyyətində də, Azərbaycanda da bu yöndə strukturlar qurulsun, xarici şirkətlərlə, bəlkə təhsil ocaqları, universitetlər, məktəblər, xaricdəki şirkətlərlə, xaricdəki imkanlarla daha əlaqədar olmaq, necə collaborate eləmək, iş birliyi eləmək barədə düşünürsün. Məncə burada çox potensial var, imkanlar var. Məncə onun üçün indi yaxşı vaxtdır. Və belə olduqca məncə təhsil sahəsi də daha çox inkişaf eləyəcək, daha çox motivasiya olacaq. Belə məsələn, bir detal da var ki, tutaq ki, MIT məzunları, onların eyni zamanda dəstək fondu var.
Məsələn, bir MIT məzunu milyarda olsa, istəyir, milyarda demir. Sadəcə milyonçudur və istəyir, məsələn, 1 milyon yatıra bilirsiniz universitetinə ki, universitetdə hər hansı bir tələbələrə bütçələr ayıra bilsin, hansı işlər gəlir. Yəni ki, artıq belə deyək, universitetə doğma bir məkan kimi baxılır və yaxud məsələn, həyata hazırlayan bir ikinci ailə kimi baxılır. Nəinki hansısa bir təhsil olacaq. Məsələn, mən Azərbaycan Texniki Universitetində təhsil almışam. Biz ora ev kimi baxmırdıq. Sadəcə təhsil almağa gedirik. Təhsil əlbəttə ki, bir qədər zəif idi. Amma yəni belə deyək, tələbə və universitet arasında hansısa bir doğmalıq əlaqəsi çox da yox idi. Mən düşünürəm ki, Azərbaycanda ən çox bu doğmalıq olan indi Bakı Mühəndisliyi Universitetidir, Qafqaz Universiteti olanda daha çox idi və yəqin ki, indi bir ada da əlavə olunur ki, onlar hər hansı bir detallara keçə bilərlər. Ümumiyyətlə, Azərbaycan Universitetlərindən səninlə əlaqə quran olunur ki, onlarla görüşəsən, fikirlərini böyük. Biləm ki, Təhsil Nazirliyinin Facebook səhifəsində bir canlıda olmuşsun, səhv eləmirəmsə. Ümumiyyətlə, bu prosesdə nəsə səndən hansısa bir yardım almaq istəyirlərmi? Belə bir müraciətlər olubmu? Əvvəllər mən lisey məzunu idim və Qafqaz Universitetindən çox sıx əlaqəmiz var idi. Əvvəllər söhbətləşirdik, amma son vaxtlar o qədər olmuyor, o maraqlıdır. Çünki bizim, məsələn, hal-hazırda bizim şirkətin Azərbaycanda da bir qisim çalışanları var və spesifik sahədə, yəni data quality, merchandising bəzi sahələrində orada işçilərimiz var. Yəni Azərbaycanda da biraz məsələn fəaliyyətimiz var və çox yəni maraqlıdır. Yəni bu sahə maraqlıdır, amma ki hələ ki bir danışıqlar olmayıb. Yəni çünki məsələn qeyd edin ki Azərbaycanda da işləyir. Çünki mən açıb baxmışdım sizin işlər. Səbəbi Türkiyədə bir nəfər var, yoxsa o belə təhsil alır? Türkiyədə də var, Azərbaycanda da var. Spesifik sahələrdə eyni mövzu məsələn mən biləm ki Qərib Məktəbin yaratdığı bir travel şirkətinin də Bakı ofisini, yəni demək olar ki proqramçı komandası tamamilə Bakıdadır və birbaşa universitetlərin marağı olmalıdır ki sizinlə əlaqə saxlasınlar, çünki onlar məzunlarını sizə ötürə bilərlər, yaxşı məzunlarını və siz onları işlə təmin edə bilərsiniz. Və bu universitetin uğuru olacaq əslində. Bəli. Məncə çox vacibdir, çünki Azərbaycanda bizdə işləyən bir çalışan, yəni mühəndis ola bilər və ya başqa sahə ola bilər və ya hər hansı bir Amerika şirkətində işləyən bir kəs, yəni birinci ölkəyə gələn yəni pul vəsaitidir. Amma ondan daha vacib know-how. Know-how çox vacibdir. Çünki artıq insanlar buradakı know-how-nu öyrənəcək. Yəni burada iş burada aparılır. Yəni biznes burada işləyir. Əsas komanda burdadır. Amma onlar o know-how-nu öyrənəcəklər, görəcəklər, iş necə gedir, necə aparılır. O culture-ı öyrənəcəklər. Və sabah o bir gün o ayrılacaq, gedəcək bəlkə başqa yerdə işləyəcək, bəlkə öz işini quracaq və belə də artıq o know-how qələmə gələcək. Yəni istifadə eləyəcək. Artıq işlər daha fərqli görə biləcək. Və məncə çox vacibdir bu. Yəni o körpü qurmaq çox vacibdir. Nə qədər məsələn bu sahədə də çox imkanlar olsa, o qədər həm ölkəmiz üçün, həm gənclər üçün müsbətdir, müsbətcə. Əziz dostlar, bununla da bizim bu verilişimiz sona çatır. Çox sağ olun ki, sona kimi izləmişsiniz. Kanala abunə olmağı unutmayın, çünki bundan sonra bizim fərqli buraxılışlarımız olacaq. Onlardan biri, mənim fikrimcə, Amerikanın göy gölü olan Lake Tahoe barədə olacaq. Bundan əlavə, biz Amerikaya biznes immigrasiya və eyni zamanda xüsusi bacarıqlı insanların fərqli vizalarla, immigrasiyası ilə bağlı danışacağıq. Qonaqlarımız burada yaşayan həm yerlərimiz olacaq və eyni zamanda da ki, bizim Amerikada immigrasiya vəkili olaraq çalışan Vüqar Cəfərovun bir geniş bir bu barədə məlumatları olacaq. Ona görə kanalımızı izləməyi unutmayın. Hər ay çalışacağıq ki, bir və yaxud bir neçə geniş, yəni bir saat yarımlıq videoları diqqətinizə təqdim edəyik. Sağ olun, bizimlə qalın.